Azərbaycan şəhərliyində salam. 576 nəfər yoluxub, 217 nəfər sağalıb, 6 nəfər vəfat edib. Bu koronavirusa bağlı ən son rəqəmlərdir. Bir həftə bundan əvvəl məhz yoluxma sayının azalması yenə də sevinməyə başlamışdıq, amma rəqəmlər yenə də artır. Səbəblərini araşdırdığımda bəlli olur ki, sırf vətəndaş nöqteyi-nəzərindənə, yəni bizim özümüzün də nöqteyi-nəzərimizdən buraxdığımız səfərlər var və 1 il ərzində buraxdığımız səfərləri yenə də buraxmağa başlamışıq. Hansıdır bunlar? Elə bu barədə danışmağa niyyətimiz var. Real intervyuda infeksion xəstəliklər üzrə işçi qrupunun rəhbəri Vasif Əliyev bu gün bizimlə bir yerdədir. Vasif, mən hər vaxtınız xeyir. Hoş geldiniz. Vasifəm, rəqəmlər 576 yenə də belə rəqəmdir və mən çox ehtiyat eləyirəm ki, bu rəqəm yenə də arta bilər. Amma hər halda bu rəqəmlə bağlı danışmazdan əvvəl bu günə olan koronavirusla bağlı ümumi vəziyyəti necə təsir eləməyə olar? Təbii ki, rəqəmlərin artmasına toxundunuz, amma ə, mən deyərdim ki, bu gözlənilən bir rəqəmdir. Niyə? Ə, çünki daha öncə də qapanmalardan sonra hər zaman koronavirus yolxanaların sayında azalma müşahidə edildi. Daha sonra təkrar yumşaldımlara gedildikdən sonra müəyyən bir müddətdən sonra yenidən artma müşahidə olunur artıq bir neçə halda artıq birin üzərindədir ki biz birlikdə koronavirusa mübarizə aparırıq. Bu halları artıq sıx-sıx şahid olmuşuq. Səbəb nədir? Səbəb təbii ki yumşaldılmalardan sonra insanlarda bir-birinə təmasın artmasıdır. Hı -hı. Təbii ki virusu da əgər nəzərə alsaq ki asimptomatik forması var, simptomatik formada da insanlarda seyr edə bilər. Yəni əgər bir virus bir insanda varsa və başqa bir insana təmas edərsə və biz bu təmas sırasında hər hansı bir qoruma vasitələrini istifadə etmiriksə və ya doğru istifadə etmiriksə virusun ötürülməsi çox-çox asanlaşır. Və beləliklə də artıq virus bir nəfərdən digərinə, artıq iki nəfərdən dörd nəfərə və gedərək də ədədi silsilə üzərdir, yeni insanlara artaraq və təbii ki, burada da artıq yoluxma olan insanlarda artım şahid oluruq. Ə, bu təbii gözlənilən idi çünki hər bir yumşalmalardan sonra insanlar bir-birindən daha da sıx təmasdadır və biz artıq görürük ki kafe və restoranlarda hər kəs maskasızdır. Təbii ki, belə də olmalıdı, ancaq biz yenə də bəzi o qoruma tədbirlərinə ciddi riayət etmirik. Yəni yenə də burada əslində vətəndaş məsuliyyətidir. İstər nəqliyyat vasitələri olsun, istə də digər qapalı məkanlar olsun, biz nə qədər bu qoruma vasitələrini doğru şəkildə əməl eləsək, o zaman da daha da çox özümüzü qorumus oluruq bu virusdan. Mənə maraqlı yerə məqamlardan biri nədir? Maskalarla bağlı ə, bəlli məsələdir ki, məs maska mütləqdir. Bu istər əliyuma, artıq bu barədə danışmaq biraz niyə görə çətindir. Hər halda konkret olaraq kimin əliyudu, kimin əliyuma adını görə bilmirik. Amma ən çox görə bildiyimiz məqam maskadır. Amma maskayla bağlı hansısa bir müşahidələr aparanda görmək olur ki, yenə də adi tibbi maskadan istifadə edən şəxs onu cibində saxlayır, çıxardır, yenə də üzünə taxır. Həqiqi mahsub surqan şişlərini görəndə və ya xüsusilə olaraq müəyyən yerə gedəndə taxır. Bir maska bəlkə də 2 gün, 3 gün istifadə olunur. Hansı bir e, maska satılan yerlərə girib soruşanda bəlli olur ki, maska alma sayi belə azalıb İnsanlarda sanki bir növ həmin o maskaya bilmirəm o sözü hansı formada deyim çox sərt səslənə bilər mənim dilimdə amma hər bir halda maskaya çox saymaz yana, yanaşma tərzi yaranır. Maskada sanki bəli əleyhi qazdan dəfələrlə istifadə etmək olar amma bu əleyhi qazdır. Hərçənd ki onun da filtrlərini dəyişirsən. Amma bu maskanı dəyişməmək sizə gəlmir ki məs bu rəqəmləri atması gətirib çıxarır. Təbii ki, e, sadəcə maskaların e, doğru istifadəsi, e, yəni doğru istifadə olunmaması da bu yoluxma hallarının artma səbəb ola bilər. E, az öncə doğru dediniz. Yəni e, sanki insanlar maskadan qoruma vasitəsi kimi deyil, daha çox cəzadan yaymaq vasitəsi kimi yanaşıdılar, yəni yana maskaya. E, ya maskanı doğru istifadə etmirlər. E, biz görüküyə burun altında və çənənin altında olur. Ha ə məhəssiki e, virus bizim ağız və burun boşluğumuzda e, vardır və e, biz əgər həmin hissəni, həmin nahiyəni maska ilə qorunmazsaq, tutmazsaq, təbii ki, başqa insana virusun yoluxmasına şərait yaratmış oluruq. Eyni zamanda, eee maskanı dəfələrlə istifadəsi. Çünki bu maskalar, xüsusilə tibbi, yəni cərrahi maska əhalinin istifadə etməli olduğu Hı -hı. bu maskalardır ki, Bu maskaların istifadə müddəti 6-8 saatdır. Yəni bir dəfəlik istifadəsi budur. Amma onu siz doğru dediniz. E, maskanı çox insanlar cibində gəzdirir və bunu həftələrlə istifadə edirlər. Artıq maska yararsız hala düşür və təbii ki, maska xarici kənarında bizi qorumaq üçün eee həmin o örtükdə virus olma ehtimalı var ki, hansı ki ov maska bizi qoruyur. Və biz əlimizə dəfələrlə maskaya təmas edərkən, cimmizə qoyarkən, onu təkrar istifadə edərkən əlimiz artıq o virusla təmas olmasından sonra da onu burnumuza, gözümüzə, ağzımıza təmas ettirərkən təbii ki, virusun da ola yolu içimizə yoluxdurmuş olduq. Bu var. İkinci, bundan də əlavə, eee bəzən əs, ə, parça materiallı maskalardı, hansı ki onların hər hansı bir qoruculuğu yoxdur. Yəni o ə əhalilər arasında çox geniş istifadə olunur. Eee bu fərqli, belə deyək ki, rəngli maskalar olur, bəzəkli maskalar var. Hansı Hı. ki, bu sadəcə görüntü xarakterində, yəni bir növ cəzadan yayınmaq məqsədi ilə, yəni moda xarakterli maskalardır ki, hansı ki, onun hər hansı bir qoruyucu və yolu yoxdur. Sadəcə o insanı cəzadan qoruyur. Yəni virustan qorumur. Deməli, hər bir halda həmin lap belədir. İstəyirəm bir balaca dərinliyə gedək adi parça maskanın toxunması və onun arasındakı məsamələr heç bir virusun, heç bir virusun özünü dənəcəyin götürə də bilməz. Onu saxlaya bilməz. Adi bilmə. parçadır. Adi Həlbərdir. parça olduğuna görə əgər o qədər basit olsaydı, o zaman hər kəs evində bu maskanı hazırlayıb istifadə eləyərdi, yoxsa ayrıca bu stilizə olmuş şəkildə xüsusi ə, şəraitdə hazırlanma maskaları, ə, yəni apteklərdə satılmaz və insanlar onu istifadə edə bilməzdi mən ətraf eləmiş ki, Əbu Dabdə sənət sərgisində olan vaxtı ərəb ölkəsindən insanların qorunmasına baxdım. Orda bəlli məsələdə dünyanın bəlkə də bir çox ölkələrinin vətəndaşları var. Hələsi bir növ mədəniyyət daşıcısı, ümmiyyətlə onlar bəlkə də hələ ki civillizasiyadan uzaq olsa da Əbu Dabdəyə gəlib. Amma mənə orada çox maraqlı gələn bir məqam nə idi? Kimliyindən aslı olmayaraq Cibində ehtiyat selofan paket və həmin paketin içində minimum 4-5 həmin o tibbi maskası var idi. Və onlara baxıb mən də gəl bu əşya xanadan aldım özümcün və saxladım ki, bəli, bəlkə də bu düzgün mm -hmm. addımlardan biridir. Amma başqa bir məqam mənə indi maraqlıdır. Söhbət nədən gedir? Ola bilərmi ki, məhz virusun yeni ştamının yaranması bu rəqəmlərin artmasına gətirib çıxarır? Çünki Maksimum 1-2 ay bundan əvvəl dünyada virusun yeni ştamlarının yaranması ilə bağlı çox güclü söhbət var idi. E, təbii ki, dedinizdə haqq var. E, bilirik ki, dekabrdan etibarən artıq virusun yeni ştamları var dünyada. Artıq bunlar bəllənilib. Hansı ki, insanları daha çox narahat edən Britaniya ştamdı, amma bundan əlavə olaraq məsələn Cənub-Afrika ştamı var, Braziliya ştamı var. Təbii ki, bunlar digər ştamlara, əvvəlki ştamlara görə daha da çox yoluxdurucudur ə amma mən ə, sadəcə burştamların varlığının təbii ki Azərbaycanda olması inkar elətmirəm. Ola bilər burştamlar olsun. Ə, ancaq sadəcə burştamların varlığı ilə deyil, mən daha çox təmas riskilə. Yəni fərq etməs hər hansı bir ştamla yol xətticə itibarla biz əgər təması önləyə bilmiriksə, hər hansı bir ştam olsun yenidən o xəstəliyə səbəb ola bilər və Hı. o sürəti mən düşünmürəm ki, yeni bir ştamla olsun. Sadəcə gömşalmalar, sonra insanlar arasında, əhalə arasında təbii ki, bir arxancılıq da yaranırdı. Bunun daha öncə də şahid olmuşuq. Dekabr, Noyabr aylarında hansı ki biz ha. o güclü bir pandemiyanın, belə deyim ki, o dalğanın ə, güclü bir ə, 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 zirvəsini yaşamışdı ha. ki, hansı ki 5 minlərdə 6 minlərdə yoluxmaqlar sayı var idi. O zaman İngiltərən ştambu yox idi, bildiyimiz elə köhnə ştambu idi. Oh, yəni sadəcə ştamba da bağlamaq olmaz. Biz hər bir alda, hər hansı bir ştam olmasından aslı olmayaraq, biz yenə də ehtiyatlı olmalıyıq. Ya qoruma tədbirləri bütün ştamlara qarşı eynidir. Və virus təbii ki, zaman keçdikcə onsuz da bu virus, RNA virusları tez-tez mutasiya olma qabiliyyətinə malikdir. Və bu hər bir mutasiya olunduqdan sonra yeni yaranan ştam özünə fərqli bir xüsusiyyət qazandırır. Bu xüsusiyyət məsələn Britaniya ştamında olduğu kimi daha da artıq yoluxduruculuq qabiliyyəti ola bilərsə və başqa bir ştampl yaranarsa və daha öldürücü də ola bilər və daha da özünü virulentliyini daha da azalda da bilər. Hı. Yəni zamanla əksinə yaranmış mutasiyalar nəticəsində virus özü-özünə yox edə bilər. Yəni çünki bu e, reyniə viruslarına xarakterik bir özəllikdir yəni. Eee bu daha virulent də ola bilər zamanla və ya daha sadə bir xəstəliyə də səbəb ola bilər. Biz buna arxayın olmamaq lazımdır. Biz hər bir ə virusun ştampına qarşı hansı ki, dəyişməyən qoruma tədbirlərinə dəyişməyən qoruma tədbirlərinə davamlı olaraq riayət etməliyik. Peyvəndləmə prosesi Azərbaycanda gedir və hər halda artıq on minlərlə insan bu prosesdən keçib növbəti mərhələsə başlayır. Bu barədə mən istədim danışaşdım. Bəs bu istiqamətdə bizdə işlər necə gedir? Və peyvəndləmənin artıq hansısa bir müsbət məqamlarını görmək artıq mümkündürmü? Eee, bildim qısa zaman ərzində, eee, hələy peyvəndlərin eee əhəmiyyəti zətn danılmazdı amma nəticəsini qısa müddət ərzində demək çətindir. Çünki e, bilirik ki, peyvətləmə artıq başqa Avropa ölkələrindən də ə, sonra Azərbaycan da ilk sıralardakı artıq peyvəndləmə prosesinə başlamışdır və baxmayaraq ki indiki dövrdə bu peyvəndin əldə edilməsi də çətindir az, az, ancaq Azərbaycan hökuməti zamanında bu peyvəndləri ilk gətirən ölkələr arasında da hansı ki ilk olaraq tibbi personal çünki daha çox virusla təması olan viruski qrupu yüksək olan şəxslər onlarda onlara vuruldu və yaş qruplarına uyğun olan artıq görülür ki, 50 yaşın üzərində olan insanlara vurulur. Təbii ki, eee kütlənin müəyyən hissəsi çox hissəsi bu peyvəntləmədən keçmədikdən sonra nəticəsi haqqında danışmaq da olmaz, amma e, hər halda eee nəticə e, peyvənt olunmasaydı daha da ağır olardı demək olar. Çünki eee peyvənt olunması üçün E, nəticəsini görməsi üçün əhalinin ən azı bir 3/2 hissəsi PMT-dən keçməlidir ki, artıq biz bu virusun yayılma zəncirini qıra bilərik. 1 ildir ki, artıq, hə, 1 ildir Azərbaycanda, tam 1 ildir ildi ki, hə, tam 1 ildir ki, biz e, koronavirusla baradın. 11-də artıq pandemiya elan olunmuşdu dünyada. Ha. Bir il ərzində biz çox mərhələlərdən keçdik və dalğavari məqamlarında gördüyüz, sonra mübarizə metodikalarında hər halda yoxlamadan keçdik. İndiki e, yeni mərhələdir. Peyməndləmə var. Peyməndləmədən başqa biz hələ də insanlara, vətəndaşlara başa salmağa çalışırıq ki, mütləq və mütləq qoruma vasitələrindən istifadə olunmalıdır. Amma yenə də rəqəmlərin artımını görürük. Burada artıq hansısa sərt cəza tədbirlərindən danışmaq Mümkün deyil, əl sədasına görə ki, <laughs> deməyə mümkün deyil ki, sən bu maskalın cibindən çıxartdın, istifadə elədin. Hı -hı. Və ya otdakı əllərini yuyumsan ya yox, mən mütləq qlubpa ilə baxmalıyam, görüm orada nə var ya yoxdur. Dostunun yanında deyə, amma 2.5 metr, 2 metr Hı -hı. kənarda diyan. İnsanlar arasında aparılan işin daha da güvətləndirilməsi, möhkəmləndirilməsi bizə rəqəmlərin aşağı salınmasına kömək edə bilərmi? Mən niyə görə məhz bunu soruşuram? Çünki məndə belə təəssüfatlar yaranır ki, tədricən və bu çox təəssüf olsa da bu təəssüfət getdicə möhkəmlənməyə başlayır ki, insanların özündə məsuliyyətsizlik belə bir həddə gətirib çıxarır. Rəqəmlər oynayır. Hökumət hansısa bir vasitələrdən istifadə edir, rəqəmi aşağı salır. Bir balaca boşluq yaranan kimi məsuliyyətsizlik bu rəqəmlərin qalxması yerə də imkan yaradır. Yox, <coughs> təbii ki. E, i̇lk olaraq, yəni mən əslində son birilə bir baxanda, bu birilə arzında baxanda mən deyirəm ki, hal-hazırdakı insanlar koronavirusla bağlı daha da məlumatlıdılar. Çünki, eee, birilərdə onlar daha çox şey eşitdilər və gördülər, şahid oldular. Çünki, eee, mən deyirəm hər bir insanın ailəsində, yaxınında bu koronavirusa yolxan insan oldu. Ha xəstəxanaya yatan insan oldu və təbii ki, hansı ki 1 il öncəsində hər kəs korona virusa dırnaq arası baxırdı və ümumiyyətlə belə bir virusun inanmıram, hə. olmağı şüphe ilə yanaşırdılar, hə. amma zamanla artıq gördülər ki, həqiqətən belə bir virus var və bu virusla zarafat etmək olmaz və dırnaq arası baxarsan, Hı -hı. Ə, nəticəsi daha da ağır ola bilər və artıq bunu şahid oldular. Təbii ki, amma dediyimiz kimi bu məsuliyyətsiz, məsuliyyətsizlik əslində daha çox ə, Bu vəziyyətdən ümmet insanlar da beziblər, əhali bezib, hər kəs bezib. Çünki sadəcə Azərbaycan üçün keçərlidir bu vəziyyət. Bütün dünyada yeni qaydada ıı, bu virusdan artıq beziblər. Çünki nə qədər qapalı şəraitdə yaşamaq, insanlar bir an öncə daha əvvəlki vəziyyətlərinə qayıtmaq istəyirlər. Amma zəylər. bu demək deyil ki, maska üzdən çıxmalıdır. Təbii ki, amma biz belə bir məqamda daha da diqqətli olmalıyıq. Yəni az öncə dedim kimi, maskanı biraz sadece bu cəzalardan yağmama məqsədi ilə deyil, sadəcə eyni zamanda biz qoruma vasitəsi kimi baxmalıyıq. Yəni bu maska hələ ki bizim gündəlik bir ıı, geyimimizə çevrilməlidir. çevrilir. Amma baxır necə? Mən onu cibimdə saxlayıb <laughs> günlərlə istifadə edib necə ki gündəlik geyimimizi biz davamlı geyinmirik. Bunun yerinə istifadə edirik. Ha. Eyni zamanda maskaya da o şəkildə baxmalıyıq. Amma maskaya da bir dəyər verməliyik. Amma çox təəssüf ki, paltarın müxtəlif o növləri var da, üst geyim, alt geyim var və bəlli məsələ gigiyenik nöqteyi nəzərdən bu paltarın müəyyən bir qismini hər gün dəyişirsə. Və bu mütləqdir. Yanaşma tərzi dəyişmədi. Yəni az yani biz əgər maskadan sadəcə cəzadan yayınmaq məqsədi ilə baxarsaq, təbii ki, bir maskanı həftələrlə taxa bilərik nəcədə gəlib, polis gəlib və ya ə, sizə deməs ki, sadəcə maskanı taxılıb taxılmamasına baxacaq, düzdürmü? Ha. Ancaq bu maskanın qoyub qormaması artıq o qərar vermir. Buna biz özümüz qərar verməliyik. Bu maska həqiqətən bizi virusdan qoruyurmu? Hmm. Və ya həm də məni, əgər xəstəlik əlaməti varsa, başqa insana mənim virusun ona ötürülməsinin qarşısını alır mı? Ə, yəni əgər biz vicdanı olaraq ə, sırf bu nöqtəyə nəzərdən. Eyni zamanda baxarsaq əgər maskanı taxılmasına, o zaman doğru maskanı da doğru zamanda istifadə edəcək. Yoxsa sadəcə təbii ki, cəzadan yayınma məqsədilə taxarsa, bir maskanı həftələrlə istifadə edə, hansı ki yararsız maskadır. Bu bizim sağlamlığımız üçün əslində təhlükəlidir, amma bizi sadəcə cəzadan qoydur. Deməli konkret olaraq siz parça maskaların aradan qaldırılmasının lehinəsiz. Tibbi maskaların yox sürfə qara deyir ya belə o müxtəlif üslublarda üstündə şəkil və sər və yaxın emblemi olan o. Təbii ilk öncə baxmaq lazımdır bu maskalar harda hazırlanır. Hə. Əmbiya. Yəni, bunun tibbi olaraq servis qatı varmı? Qoruyuculuğu varmı? Yəni e, bu maskalar həqiqətən qoruyurmu amma bizim bildiyimiz tibbi maskalar bunlar virustan qorumaq məqsədilə istifadə olunur. Amma həmin e, maskalar sadə bizi cəzadan qoruyur, virusdan qorumur. İndi indi hər hərinin hər öz ehtiyarına baxır. Yəni hər kəsin seçimi öz əlindədir. Virusdan qorunmaq istəməyən, cəzadan qorunmaq istəyirsə, o maskadan istifadə etməyə davam edəcək. Gələcəyi necə görürsüz? Bəs bu ə, 576 rəqəmi <laughs> əsasında qalsa məni çox narahat eləyir. 217 2 dəfədən az sağalma 576 hələ bilməlməz sabah, bir gün, ən çox mən ikinci günü gözləyirəm. Bir qayda olaraq ikinci gün daha obyektiv belə analiz aparmağın mümkün olduğu alınan rəqəmlərin müqabilində yaxın 2 3 4 həftəni necə görməyə mümkündür. <coughs> yəni düşünürəm ki, xüsusilə e, bayram günlərdə gəlir. Ha, yəni e, gediş-gəliş daha da çox artacaq və insanlar bir-biri ilə daha da sıx təmasda olacaq. Bu e, virusun artması davam edə bilər. <coughs> Bu baxımdan biz <coughs> olmasın deyə daha diqqətli olmalıyıq. Yəni çalışaq ki Ümumiyyətlə bayram günlərində hər kəs öz bayramını öz evində, öz ailəsi ətrafında qeyd eləsin. Çünki əks halda da yenidən artıq virus elə bir həddə gəlib çata bilər ki, biz e, noyabrda olan hadisələri yaşaya bilərik. Yəni e, bu günün özündə ciddi qəbul etməliyik bu rəqəmləri. E, dırnaq arası baxmamalıyıq, e, yoxsa yenidən 500, 600 olan rəqəmlər Heç bir həftə 10 gün keçmədən bu minin üzərində dörd rəqəmlərə gedə bilər. Hı. Yəni bunu şahid olmuşuq. Ha. Gördük ki, yəni, qısa müddət ərzində bu rəqəmlərdən minlərə, ikiminlərə, 3 minlərə çıxa bilər. E, düzdür, toplum olaraq çox bir insan qış aylarında bu xəstəliyi yaşadı. Ha. Onlarda bir qoruculuq yarandı. Yanaşı olaraq peyvəndlənmə prosesə başlayıb. Hı. Ancaq bir şey nəzərə almaq lazımdır ki, <coughs> bu xəstəlikdən yaranmış antitelər e, Bəzən daha qısa müddətdə yox ola bilər. Bəzilər uzun müddət sonra, yəni daimi olaraq qalır və ə, praktikamızda da görürük ki, artıq təkrarı yoluxmaların şahid oluruq. <coughs> Bir insanda əvvəl virus olubsa, xəstəlik keçib yenidən yoluxa bilər. Ona görə ə, daha mən əvvəl xəstəlik keçirmişəm, məndə qoruyucu antitelim var <coughs> və yaxud mən peyvənd olunmuşam, mən rahat gəzə bilərəm. Yəni ümumiyyətlə bu fikirdən yaymaq lazımdır. Hər kəs kimi Ə, o qoruma tədbirlərini onlar da əmr etməlidilər. Və sən minnətdaram sən. Çox səvolum məlumatlara görə və konkret olaraq mən bütün play müqavilə başa düşürəm ki, ən əsası bu dəqiqə insanların saymaz yanaşdığı maskaya çox ciddi münasibət bəstəməlidilər. Minnətdaram uğurlar. Təşəkkür edirəm çox sağ ol. Maskadan hamımız istifadə edirik və həqiqətən də həmin o maskaları hər gün, hər saat timizdim, amma bir neçə saatdan bir mütləq dəyişmək lazımdır və məndə artıq belə bir təəssürat yarandı ki, həmin o aldığımız və hansısa bir lisenziyası olmayan qara qara deyəndə o parça maskalar vardı, müəyyən o dizayna uyğun olan maskalar var. Onlarla bağlı müəyyən problemlər bəlkə də yaşaya bilər. Amma yenə də tibbi maskalardan istifadə etmək mütləqdir. Yox əgər hansısa bir dəb arxasıca qaşırsansa, tibbi maska üstündən həmin o qara maskaları tapıb bir az belə dəbli görsənmək də mümkündür fakt faktlığında qalır. Rəqəmlərimiz artır və burada ən əsas məqam və səbəb vətəndaşların bu pandemiyaya yanaşma tərzidir. Diqqətli olmaq lazımdır. Sağlamat qalın. Əsas oldu.